Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizinləyik. Bildiyiniz kimi, may ayının 13-də Azərbaycanın Avropa Birliyinin assosiativ sazişinə qoşulması haqqında cəmiyyətimizdə ciddi müzakirələr gedir. Son dönəmdə, yəni bir neçə həftə bundan öncə başlanmış bu müzakirələrdə siyasi düşərgənin fikirlərini eşitdik. Bugün isə Soydaş proqramına millətimizin gələcəyi üçün müstəsna əhəmiyyətli olan bu mövzu haqqında iki dəyərli alimimizi dəvət etmişik. Avropa Birliyinə qoşulmaq bizə nə verə bilər? Avropa Birliyinə qoşulmamaq nə verə bilər? Yəni, bütün bunlara aydınlıq gətirməkdən ötürü Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun elmi işçiləri, yəni şöbə müdürü, Fəlsəfə İnstitutunun şöbə müdürü, Fəlsəfə Elmləri doktoru Professor Əli Abbasovu və eyni zamanda həmin institutun baş elmi işçisi, fəlsəfə elmləri doktoru Professor Əbləsən Abbasovu bugünkü verilişimizə dəvət etmiş. Hər ikinizi xoş gəldiniz. Təşəkkür edirəm. Verilişimizi elə Avropa Birliyinə getmək Azərbaycana nə verə bilər? Bununla bağlı iki oponent, yəni iki fərqli fikirlərin bugün eşidəcəksiniz. Yəni, təzadlı olmasa da bir-birinə oponentlik edə biləcək iki alimimizin Avropa Birliyinə Azərbaycanın getməsi ilə bağlı və getməməsi ilə bağlı fikirləri sizə təqdim olunacaq. Elə Əli müəllimdən başlayaq. Əli müəllim, Avropa Birliyinə getmək Azərbaycan üçün, Azərbaycanın elə təkcə 10 milyonluq Azərbaycan Respublikası vətəndaşları üçün deyil, 50 milyonluq Azərbaycan üçün nə vəd edir gələcəkdə? Bax, bunu eşitmək istəyirik öncə. Ümumiyyətlə demək istəyirəm ki, bu əsr inteqrasiyası. Biz görürük ki, iri və xırda dövlətdə gedib hansısa bir böyük bir istifaqları qoşulurlar. Azərbaycanın qabağında üç dənə belə imkan var. Bunlardan biri Rusiyadır, obursa ABŞ, əkinci Avropa Birliyi. Bu üç istiqamətdən ən, belə deyək də, Azərbaycana uyğun olan, ən yaxşı Avropa Birliyi ilə İnteqrasiya. Mən belə başa düşürəm. Yəni ki, o inteqrasiya ən yaxşıdır. Bir də onu demək istəyirəm ki, inteqrasiya demək deyir ki, sabah əgər lazımdırsa, o deməli, ittifaqdan çıxmaq olmaz. Yəni, o qısa imkandır. Konkret siz üç istiqamət müəyyənləşdirirsiniz. Bəli, bu üç istiqamətdən mənə yəni, görə... Kollektiv təhlükəsinin müqabiləsindən söhbət gedir. Yəni, yox, xeyr. Yəni ki, bu olan istiqamət. Mən demirəm ki, artıq Azərbaycan seçim eləyib. Bu seçim hələlik eləmir. Amma biz görürük ki, deməli, bu üç imkandan çox güman ki, Azərbaycanın Avropa Birliyinə birləşməyi qəbul edəcək. Aydındır. Elə eyni sualla Əbləsən müəllimə müraciət edək. Əbləsən müəllim, siz öz yanaşmalarınızda bir alim kimi Avropa Birliyinə qoşulmağın tərəfdarı deyilsiniz. Yəni, bu tezisləri vermişsiniz. Siz nə ilə əsaslandırırsınız fikirlərinizi? Onunla əsaslandırıram ki, yəni bu saziş məsələsi, yəni bu qısa zaman intervalı baxımında baxılmalı deyil. Yəni, bu bir əvvələ getmək lazımdır və gələcəyi nəzərə almaq lazımdır. O Əli müəllimin bu Azərbaycanın hansı yönündə, hansı vektorda ittifaq məsələsində gələndə mən düşünürəm ki, Azərbaycanın perspektivi daha çox bu Avrasiya ölkələri ilə müttəfiqlikdə reallaşa bilər maraqları. Bu çox ciddi əsasları var. Yəni bu demək olar təxminən 30 illik müddət də bunu göstərdi. Mən hesab eləmirəm ki, məsəl üçün ABŞ və Avropa bu ayrı-ayrı belə deyək, əlahiddə bir-birindən fərqli güclər. Əslində bu, vahid bir qərb gücüdür. Başda İngiltərə olmaqla və digər ölkələr daxil olmaqla. Bu, Avropa istiqamətində faktiki biz indi rəsmiyə, qeyri-rəsmiyə elə bir 30 ildə o yönümdə çarpışırıq. Siyasi dairələrdə də daha çox o istiqamətdə fəallıq var. Ancaq biz faktiki hansısa o bir Azərbaycanın istər bir dövlət olaraq
etibarlı inkişafı baxımından, ərazisinin bütövlüyü baxımından, demokratiyanın, insan haqları qərarlaşması baxımından biz hansısa belə bir bu qərb tərəfdən elə bir biz necə deyək bir fayda görməmişik faktiki. Belə çıxır ki, Əbləsəm müəllim, Əli müəllim 3 təsnifat müəyyənləşdirdi. Yəni Avropa, Amerika və Rusiya. Siz qeyd edirsiniz ki, Avropa və Amerikanın siyasətləri üst üstə düşür. Bunu, yəni əgər bölgə olsa, bu 2 bölgə olmalıdır. Amma siz Avrasiya bölgüsünü edirsiniz. Avrasiya ilə Rusiya adımı ya fərqlidir? Yox, Avrasiya deyəndə mən orada ən az bir 60-a yaxın ölkə nəzərdə tuturam. Başda Çin olmalı. Yox, Çinə nəzərdə. Çin, o, Çindir, Hindistandır, Nacirə, Yəni Şanxaydan mı söhbət gedir, aşağı-yuxarı? Azərbaycanın, mən hesab edirəm, bir mənalı indi mən öz araşdırmalarımı səsən deyirəm, o kitabımda da vermişəm. Azərbaycanın bir dövlət olaraq mövcudluğunu saxlaması üçün, gələcəyə təminat alması üçün onun müttəfiqliyini qərbdə yox, şərb, bu, başda Çin olmaqla, o cümlədən də elə Rusiyanın müəyyən mütərəqib, o vətənpərvər qüvvələri ilə müttəfiqlikdə və digər ölkələrlə əməkdaşlıqda, tərəfdaşlıqda görürəm. Aydındır. Deməli, mən sizə fanatik eləməyəcəm. Təbii ki, Əli müəllimdən eşitmək istəyirəm. Yəni, mən şəxsən özümün Avropa Birliyi ilə bağlı mövqeyim var. Amma bugün tam bir tərəf şəkildə iki alimin, iki bilim adamının Avropa Birliyinə getmək bizə nə verə bilər? Avropa Birliyinə getməmək, Əbləsəm mənim qeyd etdiyi kimi, Avrasiyaya inteqrasiya bizə nə qazandıra bilər? Elə Avropa Birliyinə getməklə Azərbaycan millət olaraq nə qazana bilər? Bunu eşitmək istəyirik. Ümumiyyətlə, demokratik təcrübəni birinci. İkincini, hansısa bir yaşayış səviyyəsinin yəni ki, normasını. Üçüncü, ümumiyyətlə, bütün olan və olancaq kommunikasiyayla demək olar ki, Avropadan şərqə gedir. Və burada əgər Azərbaycan qoşulmursa, deməli, ola bilsin ki, o cümlədən İpək yolu proqramından, obursa proqramından xaric olunacaq. Bu bir. İkinci, yenə də qeyd edirəm ki, ittifaqlar mövcuddurlar. Onlar nə isə götürürlər hər dövlətdən. Təbii bir prosesdir. Amma əvvəzdən nə isə də verirlər. Ölkəndən sonra biz görürük ki, artıq deməli o yolla, yəni ki, Avropa Birliyindən inteqrasiya prosesini eləməliyik. Yəni qazanacağımız, itirəcəyimizdən çox ola bilər. İkincisi, bəli, ikincisi o rəqəmi ki, siz deyirsiniz, 13-cü may olmalıdır. Bu rəqəmlə 17-ci ildən ged-gedə dala salınır, ya qabağa salınır. Demək istəyirəm ki, asosiativ üzv olmaq bu eləm prosesin 50%-dir eləmdir. Qabaqda böyük bir yol var və bu yolda bütün sınaqlardan keçmək olur. Ona görə mən belə hesab edirəm ki, sayısı izlamaq lazımdır. O çox gözəl bir prosedurdur. O Azərbaycana böyük bir imkanlar açıb, xüsusilə ona görə ki, Azərbaycan Dünya Ticarət Təşkilatının üzvüdür. Başqa ölkələr hansılar ki, qoşulubsa isə, deməli, bunlar o təşkilatın üzvü olub. Yəni, mənə elə gəlir ki, Azərbaycanın adı son aylar korrupsiya o, deməli, cədvəlində dünyada elə bir yerdə tutdu ki, gerçəkən hər bir Azərbaycanlı üçün bu üzücü bir hal idi. Siz düşünürsünüz ki, Azərbaycan Avro inteqrasiya ilə bu korrupsiya indeksində daha irəliyə bilər, yəni yaxşı anlamda irəliyə bilər. Yəni, təbii. Bu biri, məsələn, Azərbaycanın Şengen zonasına daxil olması Azərbaycana nə verə bilər? Mən istəyərdim bunları sizdən eşidək. Korrupsiya demək olar ki, Azərbaycan üçün bir nömrədə olmasa, amma birinci, üçüncü problem. Üçünü götürək, korrupsiya həmişə ola düşür. Korrupsiya ancaq Azərbaycanın problemidir. Bütün post-sovet ölkələrin problemidir, bütün İri dövlətlərin problemi və ona görə Avropa Birliyə qoşulma o deməkdir ki, Avropada korrupsiyaya qarşı olan proseduranın altına düşməkdir. Ona görə mən inanıram ki, bu müsbət xal olacaq, yəni korrupsiyaya qarşı. Ondan demək istəmirəm ki, bir gün
hesaba Rusiyaya tamamilə. Yəni onun aradan qaldırmaq. Amma aradan qaldırmaq, onu aşkar eləmək, onu şəffaf eləmək o imkanlar. Belə eyni mövzu ilə mən Əbdül Həsən müəllimə müraciət etmək istəyirəm. Əbdül Həsən müəllim, bizim nəzərdə tutduğumuz o areal ki var, məsələn Rusiya və digər ölkələr, məsələn mən düşünmürəm Çində yüksək korrupsiya var, amma hər halda Çini biz Norveç ilə müqayisə edə bilmərik korrupsiya misalına görə. Bax o Avrasiyaya Azərbaycan inteqrasiya eləyərkən bu korrupsiya məsələsi o arealda həll oluna bilərmi? Və eyni zamanda istəyərdim bunu da əlavə edərsiniz ki, siz deyirsiniz ki, Azərbaycan Avropa Birliyindən çox Avrasiya inteqrasiya olunsa xeyirlədir. Bəs Avropa Birliyindən inteqrasiya olunsa nə itirə bilər? Onu Əli müəllim müəyyən qazancılarını qeyd edər. Bilirsiniz, bu mənim fikrim ki, bu belə ciddi məsələyə ilk növbədə hal-hazırda yaranmış bu geopolitik yenidən formatlaşma müstəvisində yanaşmaq lazımdır. Yəni, burada yanaşanda faktiki gündəlikdə ölüm məsələsi durur. Biz görürük ki, məsəl üçün Azərbaycan bir sıra pozisiyalarda çox itkilər veribdir. Bu cümlədən də ərazi bütövlüyü baxımından. Yəni, bu mövqədən yanaşanda biz nəzərə almalıyıq ki, həqiqətin üzünə dik baxaraq ki, bu qərb dünyası, qərbin təmsili və qlobal kapitalizm hələ SSR-in o soyuq müharibə dövrünün üç əsas hədəfi var idi. Birinci, SSR-ini dağıtmaq, ikinci, müsəlman dünyasını zəiflətmək, dağıtmaq, mənimsəmək, resurslarını ələ keçirmək. O ikinci hədəfdə xüsusi yeri Türk arealı tuturdu və orada da xüsusi yeri Azərbaycan tuturdu. Çünki Azərbaycan... Hədəf olaraq mı? Hədəf olaraq. Hədəfin içində də, belə deyək, mikro, indi mikro da demək olmaz da, belə hədəf daxili məqsədlər də var idi. Azərbaycan artıq o vaxtlar onların plan prospektində mühüm yer tuturdu. Çünki Türk arealının ən belə deyək, istər elm baxımından, incəsənət baxımından, ədəbiyyatı baxımından, zənginliyi baxımından, təbii və intellektual resursları baxımından, geosiyasi yerləşməsi baxımından Azərbaycan xüsusi cəlbedici ölkə idi. Üçüncü hədəf Çinə zərb indirmək idi. Çünki xüsusən Deng Xiaopinin o islahatlarından sonra Çin çox belə sürətlə və qabarıq formada inkişaf etməyə başladı. İlbə-il onun iqtisadi tempi, təsir gücü artdı və başda İngiltərə olmaqla ABŞ və s. ölkələr bundan əndişələndilər, yəni o vaxtı. Və haradasa o Amerikanın İngiltərəndə patronajdan o hegemonluğunu saxlamaq, davamlı etmək üçün o Çinin bu müəyyən o irəliyə gedişini önləmək üçün bax, bir mühüm hədəf o idi. İndi biz baxsaq belə həqiqət reallıq bundan ibarətdir ki, birinci hədəfə onlar nail oldular. İkinci hədəf faktiki bir-biri ilə bağlı idi. SSR-in dağılması eyni zamanda müsəlman dünyasına zərbələrin endirilməsi üçün bir vasit, həm də bir rasioldur. Paralel SSR-in dağılması ilə yanaşı paralel o prosesdə gedirdi. Və həmin o ikinci müsəlman dünyasının, Türk arealının zəiflədilməsi nöqtəyi nəzərindən də əlbəttə ki, erməni faktoru və digər faktorlar da xüsusi rol oynayırdı. Bu erməni faktorundan istifadə məsələsi, bu son 10 illiklərin məsələsi deyil, nə də təkcə Rusiyanın məsələsidir. Bu yüzilliklərin məsələsidir. İngiltərə də həmişə bundan istifadə edib. Onun əlində belə güclü hərbi belə siyasi qüvvə olan ABŞ-da həmişə o müttəfiqliyi eləyibdir və faktiki olaraq bir növ elə bil ki, bax bu son 10 illikdə Ermənistana xeyli böyük statuslar da verdilər. İndi məsəl üçün burada, bu yaxınlarda da bu Paşinyan inqilabı deyirlər, sülh inqilabı deyirlər baş verdi. Onu düzgün işıqlandırmırlar. Belə o əslində növbəti Ermənistanın belə bilsən statuslaşması idi. Bu
beynəlxalq gücləri, o cümlədən də Rusiyanın mədarələrinin sazişə əsasında baş vermiş bir məsələ idi ki, yəni bir daha ermənilərin ictimai rəydə statusunu möhkəmləndirsinlər ki, bunlar sivil, mədəni xalqdır, inqilab elədilər, hakimiyyət dəyişirildi, bir adam burnu qanamadı və onların indiyə qədər ki, təbliğatda istifadə elədikləri ki, Azərbaycan görsüz yaşamaq mümkündür və s. filan. Və bu məsələdə də onlara xeyli status verdilər. O qətiyyən mümkündür ki, bilirsiniz, bir dənə elə Rusiyanın müəyyən bir spesnazı kifayət idi ki, orada o çevrilişin qarşısını alsın. Yəni bu dərəcədə bilirsiniz, mən təəssüflər eləyirəm ki, bilirsiniz, o ictimaiyyəti hansı qüvvələr bu iş görənlər maraqlı da aldatsınlar. Ancaq insanlar özlərini adladığında, ortalıqda dövlətin, xalqın, millətin taliyi də yanında mən onu anlaya bilmirəm. Yəni, 100-100 mən deyirəm ki, qəti qənaətim belədir ki, bu Avropanın bu yeni bu saziş məsələsi, o həmən o hədəfin əməlli başlı qərbin xeyrinə, qlobal kapitalizmin xeyrinə, yəni əsasən qərb vasitəsilə təmsil olunur, bir həmlədir. Burada Azərbaycan itirə bilər. Yəni, indi burada məsəl üçün xüsusən, mən deyim, birincisi indi siz fikir verin, müzakirələrdə, xüsusən də bu müxalifət düşərgəsində əsas küncün başına insan haqları, demokratiya, nə bilim, siyasi məhbus, liberal dəyərlər deyilir. Bunlar ölkə, dövlət, millət yox olandan sonra bunun əhəmiyyəti yoxdur. Bu saat küncün başına o məsələ qoyulmalı deyil. Ən azı heç olmasa, belə deyək, konkret olaraq, heç olmasa bu şərti qoymurlar ki, məsəl üçün, vaxtı ilə BMT qərarlar çıxardı. Heç olmasa o qərarların bir qismi reallaşsın, digərlərin reallaşması, qətnamələr. Digərlərin həyata keçməsinə konkret zəmanət olsun. Bu bir tərəf. İkinci bir tərəfdə heç bir tarixdə elə bir şey olmayıbdır ki, hansısa daxili, belə deyək, ehtiyacları, daxili həyat tərzini kənar dövlət gəlsin, tənzimləsin. Yəni, mən demokratiya, insan haqları və s. Evin içində ailə daxili məsələsini heç bir qonşu heç vaxtı həll eləməyib, əksinə mürəkkəbləşdiriblər. Yəni, düzdür, indi demokratiyanı 98-ci ildə qərb özü məqsədli sürətdə belə universal prinsip kimi və s. elan elədi. Ancaq ondan belə deyək, yeri gələndə tələb olunması deyil, 2000-ci ilin Avropa İnsan Haqları xartiyasında faktı göz boyundan bütün öhdəlikləri kənara atdı. Açıqca dedi ki, yəni bu xartiya artıq demokratik mühitdə, demokratik ənələrlə yaşayan Avropa ölkələri üçündür. Yəni, dedi ki, özünüz başımıza çarə qalın, biz bunu elan eləmişik. Yəni, bilirsiniz, hər tərəfli belə o həmlələr, tələlər qurulur. Yəni, bir daha vurgulamaq istəyirəm ki, yəni bizim ölkə daxili həyat tərzimiz, yaşayışımız, korrupsiyadan tutmuş bu xalqın, millətin, dövlətin öz işidir. Qaldı ki, o həmən o qayda, bilirsiniz, hər tərəfli düşünmədən o sazişlərə getmək, bəri başdan hansı boyunduruq altına getmək, o ona gətirir ki, dövlətdə zəifləyir, millətdə zəifləyir və etkilər çox olur. Biz bu axı, bu qərbin belə məqsəd məramlarının arxasında duran şeyi görürük, belə bu son 10 illiklər bunu kifayət qədər ifadə eləyibdir. Yəni, mən belə başa düşdüm ki, Əbləsən müəllim, Əli müəllimi düzlətdik. Siz əsasən bu detallardan daha çox millətin varlığı üçün, dövlətin varlığı üçün daha qlobal yanaşırsınız bu məsələlərə. Detallara keçməməyiniz də bundan irəli gəldi. Mənə başa düşdüm ki, Azərbaycanda tutaq ki, demokratiya problemi var, Azərbaycanda korrupsiya problemi var. Bunun həlli üçün hər hansı bir qərbə inteqrasiyana bu məsələ öz həllini tapmayacaq. Bizim əsas varlığımız önəmlidir. Mən belə başa düşdüm. Mən istəyirəm belə o tamaşaçılara da dəqiq fikrimi çatdırım. Məsələ buradadır ki, bugün həqiqətən də çox
bir qlobal dərin böhran yaşanıb, dünyanın bundan çıxmasının yeganə yolu yenidən formatlaşmadır. Özü də bu böhran, bu transformasiya, belə deyək, o 100 illiklər, 200 illiklər daxilində baş verən transformasiya deyil. Mənim qanaətimə görə bu 3000 ildən bir o fokuslaşma nöqtəsinin ortaya qoyduğu bir dərin böhrandır. Yəni siz düşünürsünüz. Dərin böhrandır. O indi yenidən formatlanmanı siz formatlanmanı qeyd edirsiniz. Və indi bax burada fikir verin Rüfət müəllim. Burada fakt olaraq yenidən formatlaşmanın əsas metodologiyası, əsas fəlsəfəsi geosiyasi realizmə söykənir. Yəni İngiltərədə bunu rəhbər tutur, Amerikada bunu rəhbər tutur, Fransada Qərb heç açıqca elan eləyir ki, yəni bu geosiyasi realizmdən əl çəkmir. Geosiyasi realizm faktiki olaraq sosial darvinizmin bir belə formasıdır geosiyasi münasibətlərdə. Məsələn, bu çox qlobal mövzudur. Biz biraz mövzudan kənara çıxmamaq şərti ilə davam edək. Əli müəllim, üzr istəyirəm, gözlətdiyisi. Əbləsən müəllim mövqeyini aşağı yuxarı bilirsiniz. Təbii ki, eyni institutda da çalışırsınız. Əbləsən müəllimin yanaşması mövcud durumda millətin, dövlətin varlığı üçün Avrasiya inteqrasiyanın Avropaya inteqrasiyadan önəmli olduğunu bildirir. Sizin isə gətirdiyiniz argumentlər tam onun əksinədir. Siz deyirsiniz ki, Avrasiya inteqrasiya yox, Rusiya inteqrasiya var, Amerika Birləşmiş Ştatlarının inteqrasiya və Avropa inteqrasiya və biz Avropanı seçirik. Və biz qayıdırıq bu məsələyə. Avropaya inteqrasiya olmasa Azərbaycan nə itirə bilər? Bax, bunu istəyirik sizdən. Əgər biz Avropa Birliyinin üzvü olmalı bu qədər zərbələr alır. Yəni ki, orada olandan sonra nə olmalı? Ondan bir şey ondan yaxşı. Əbləsən müəllim dediyi budur ki, məsələn, Ermənistan, qonşu Ermənistanda bir demokratik mən başa düşdüm. Başa düşdüm. Yəni oradakı reallıq nəyi göstərir? İnqilabdan sonra Ermənistan belə fikirləşirdi ki, Qərb tərəfindən böyük bir maliyyə köməyi olur. Ermənistan heç nə olmuyor. Nə Avrıçdan, nə də Avrıq Birliyindən. O milyonları ki, milyardları ki o işləyirdi, 8 milyon təbii ki, heç bir buldur. Onunla hansı bir böhranı götürmə, özünüz bir süvəcət necədə olurlar. Ermənistan qeyri-mülkün. Ermənistan heç nə almıyor. Reallıq belədir. Və burada Azərbaycan Avropa Birliyinə gedəndə bunlara umur eləmir. Yəni ki, buna bu lazım deyil. Çoxdan Azərbaycan, deməli, bütün Cənubi Qafqaza gedən maliyyədən heç 10-15%-ni də almır. Əksəriyyət bu gedir Gürcüstana və bir balaca Ermənistana. Bu proqramlara görə, Avropa Birliyinin proqramlara. Şəhk tərəfdə... Yəni, Azərbaycan imtina mı edir bundan? Azərbaycan belə göstərir ki, buna bu lazımdır. Yəni, Azərbaycanın münasibətləri Şərq tərəfdaşlıq proqramı çərçivəsində gedir Avropanın əsasında. Bəli, o vaxtlar demək, açan lazım idi, bu pulları götürür. Ondan sonra demək onlar ki, verirlər, versinlər, verirlər. Bu köməkli pulları da. Əlməlim, baxın, Avropa Birliyinin tarixinə baxanda, səhv etmirəmsə, 1952-ci ildən hesablanır Avropa Birliyinin tarixi o. O mərhələ-mərhələ inkişaf edir. Birinci deməli Fransa və Almanya arasında olan saziş və amma əsas Maastricht sazişidir 1990-cı ildə. Bəli, Maastricht yəni ki, şey qoyub, əsas qoyub. Ondan sonra formalaşdı və ən böyük böyümə səhv etmirəmsə, 2004-cü ildə o 10 ölkənin daxil olması. 28 hal-hazırda üzvü var və 23-ə yaxın dili var. Yəni, mən əvvəlsən... Amma eyni statuslar deyirlər bu dövlətlər. Orada belə dövlətlər var ki, elə bir Norveqiya kimi təbii ki, üzvü deyil. İsveç bir formada, İsveç başqa bir formada. Yəni, ötəliklər fərqlidir. Daniya, başqaları, Niderlandlar, çox maraqlı bir sistemdir. Çox plastik, orqanik bir sistemdir. Azərbaycanı həmin Avropa Birliyində hansı statusda görmək istəyirsiniz, madəm ki, onun tərəfdarısınız? Birinci, hələlik heç bir statusdan söhbət gedmir. Hələlik iki, birləşmə, bir də dövlət arasında hansısa bir asosiativ üzvülük formaları. Yəni ki, bu heç nə vermir. Yəni, mən hələlik
Tutaq ki, BMT-nin üzvüyəm, konkret olaraq mənim üzümə nə iş düşür onların sənədləri görə. Burada Avropada bizdə mən ora gedirəm, mənə nə imkan verir? İmkan verir ki, mənim vətəndaşlarım sərbəst ora geçsinlər, mənim mallarım sərbəst geçsinlər ora. Onların malları gəlsin burada. Nə deyirik? Bu konkret olaraq o qədər Azərbaycan xalqı, biz bilirik də, ticarətlə məşğul bir xalqdır və çox ümid edir ki, Avropa qapıları açılsın ki, bunlar müstəqil geçsin. O tərəfdən də, yəni ticarət baxımından da qazana bilər. Yəni, mənim, neçə illərdir Türkiyəyə cəhd edir buna. Amma bununla bağlı bariyerlər yarandı. Siz düşünmürsünüz Azərbaycanı da Avropanın ucağına dəvət eləyənlər səhv olmayacaq. Türkiyə birinci mərhələni keçib, asosiasiya. Türkiyənin söhbəti gedir, yəni ki, üzvü olmaq məsələsi. Onu da qəbul eləmirlər, yerə tutaraq ki, bu, deməli, demokratiyanın hələli səviyyəsi o qədər yüksək deyil ki, Türkiyə ilə Avropa birliyə, bu birliyə eyni hüquqlarda iştirak edir. Aydındır. Amma problem nədədir? Biz görürük ki, orada hələlik bir müsəlman dövləti yoxdur. Doğru. Və bu problem... Bəzə xristiyan klubu da deyirlər ona. Xristiyan klubu deyirlər, amma belə baxanda, yəni xristiyanları da orada pravoslav, ortodoksal, pravoslav, katolik, protestant dövlətləri var. Onlar da demək olar ki, o qədər də bir-birinə yaxın deyil. Amma dini faktor o qədər də vacib deyil. Aydın, bizim əsas Kanal 13 televiziyasının soydaş proqramında siz dəyərli alimlərimizlə bu mövzunu bölüşməmizin əsas məqsədi millətimizin gələcəyi üçün bizim yerimiz harada olmalıdır, hara inteqrasiya etməliyik, bunu bizim izləyicilərimizə çatdırmalıdır. Bugün şübhəsiz ki, hər kəsin özünə görə argumenti var. Mən bayaq verilişimizin əvvəlində dedim ki, siyasi simalar, siyasi düşərgə. Bununla bağlı əksəriyyət avrointeqrasiyanın tərəfdarıdır Azərbaycanda. Bəl. Belə deyək. Hakimiyyətin mövqeyi aşağı-yuxarı bəlli olsa da, burada bir hakimiyyətdə manevr görürük. Yəni, çünki Azərbaycanın yerləşdiyi geopolitik məkan da buna diktə edir. Amma söhbət bundan gelir ki, Azərbaycan Avropa Birliyinə qoşulsa nəyi itirəcək? Bayaqları mən müəyyən mənada Əbrəsən müəllimdən eşitdim, amma şəxsən mən özüm qani olmalıyım. Avropa Birliyinə biz qoşulsaq nə itirəcəyik? Məsələn, siz qeyd etdiniz ki, varlığımız, milli varlığımız, dövlət olaraq varlığımız təhlükədədir bu yeni dünya düzəni anlamında. Əgər imkan varsa bir neçə dəqiqə ərzində buna bir tərif verək. Biz, bilirsinizmə, bu, deyirəm də bu hədsiz dərəcədə o geosiyasi müstəvidə çəkişmələrin və ilk növbədə iri böyük gücləri elə mübarizə meydanına atılması məsələsi var. Bu bir tərəfdən həm rəhbər tutduqları o dediyim o siyasi realizm bunları məcbur edir ki, belə deyək, biraz güçsüz olan, xırda olan və s. müxtəlif ölkələri özlərinin bu transformasiyasında qurbana çevirsinlər. Bu bir tərəf. İkinci də, məsəl üçün, Avropa İttifaqını bu tərəfdaşlar heç vaxt nəzərə almırlar ki, heç kim qarantiyə verməyib ki, Avropa İttifaqı özü hələ yaşayacaqmı? Məsəl üçün, o çox böyük şübhə var ki, Avropa İttifaqının özü, bilirsinizmi, bir bataqlığa batmış bir qurumdur. Bu hədsiz dərəcədə bürokratikləşmiş, hədsiz dərəcədə böyük maliyyə, maddi resurslar israf eləyən, eyni zamanda məcburən özünü yaşatmaq üçün nəinki kili, hətta bir çox üzlü siyasət yerdən və digər periferik, haradasa aldadılan ölkələri qarət etmək siyasətini həyata keçirir. Olar mı konkret? Yəni, bunlardan... Hansı ölkələrdə bu proses baş verir? Olar mı konkret deyək? Konkret deyək ki, bu hansı deyək ki, qərbdən kənar bir ölkə orada dividend götürüb. Əksinə müəyyən həmlələrlə bir müəyyən belə əlaqə yaradandan sonra hər tərəfli hücuma keçiblər, məhv eləyiblər, zəiflədiblər. Yəni, Azərbaycanı Avropa İttifaqının hansısa müddət yaşaması üçün ona bir xərclik üçün resurs kimi irəli atmaq düzgündür.
Buna görə mən iqtidar da başa düşürəm ki, məsəl üçün, kifayət qədər ehtiyatlı hərəkət edir. Ancaq burada, məsəl, onlar bilirsiniz mi, bəzi şüarları, fikirləri biraz səsləndirməkdə əl qolları bağlıdır. Ancaq müxalifət bu həqiqətləri çılpaqlığı ilə deyə bilər və deməlidir. Burada insanların başını yenə deyirəm, o belə deyə keçici, demokratiya, nə bilim, insan haqları frazeologiyalarından aldatmağa dəyməz. Yenə deyirəm, burada ciddi talih məsələsi var. Azərbaycan niyə üçün xərclənməlidir? Kim, hansı tərəzidə hesablayıblar ki, bu qərblə ittifaq? Görürsünüz, yəni, Türkiyə Azərbaycandan nə qədər böyük ölkədir. 87-ci ildə açıqca onlara çox böyük mesaj verdilər ki, elə ilk bizim hörmətli üzvsüz olacaqsınız və s. Faktiki Türkiyədən kifayət qədər istifadə elədilər. Prezident Erdoğan bunu çox şükürlər ki, mən alqışlayıram. Rəsəm, necə istifadə elədilər? Mən yaxşı başa düşmədim. Fikir verirsiniz, məsələn. Yəni, get-gedə bu Avropa, hətta Türkiyənin tələb eləyir ki, gündə bir şey, gündə özü bir maniyə yaradır, gündə hər şey tələb eləyir. Erdoğanın özünün biz belə deyək baxanda görürük ki, bu artıq çoxdan bu düşünməyə başlayırdı ki, yəni bu qərbə tam belə ideal bir sürətdə müttəfiqlik müstəvisində hərəkət etmək özü düzgündür. Yəni bu proses çox uzandığına görə Türkiyə artıq Avropa Birliyinə getməkdə o qədər maraqlı görünmədi. Halbuki, yəni ona göstərir özü də. Hə, onu göstərir. Mən bu sualla bağlı Əli müəllimin replikasına qoşuluram. Yəni Türkiyədə nədə istifadə olundu? Türkiyə bu prosesdə necə ifadəsi var? Necə istifadə olundu? Türkiyədən necə sui-istifadə olundu belə deyək? Siz necə düşünürsünüz bu prosesdə? Bilirsiniz, o Türkiyənin əgər məsəl üçün indi Azərbaycanla müqayisədə bütün parametrlərə görə böyük dövlət olduğunu nəzərə alsa, məsəl üçün Türkiyə həm özü üçün həm elə bütövlükdə belə deyək, müsəlman dünyası üçün böyük bir nəticələr ortaya qoya bilər. Demək o fakti ki, onlar məcbur elədilər, Rusiya bir növ elə bil öz başın hayında qaldı. Hətta Türkiyə Azərbaycana kifayət qədər real kömək eləmək imkanla məhrum elədilər. Yəni bu real fakt. Yəni Türkiyənin son dönəm. Və bu digər qonşu ölkələr, qonşuluqlarında nə qədər müsəlman ölkələrini faktiki olaraq siyasi, coğrafi xəritədən siliblər də formaldılar. Bir sıra dövlətlər. Əvvəlsən mənim, sizin o qeyd etdiyiniz kimi Türkiyədən istifadə olunduğu məsələsi ilə bağlı, mən istəyirəm Əli müəllimdən davam edəyəm. Türkiyədə verilər dedilər, statistik rəqəmlər göstərir ki, son 20 ildə Türkiyənin iqtisadiyyatı inkişaf edib. Müəyyən xarici borcları artıb falan. Amma bunu hansı yöndə istifadə olunmuş? Mən istəyərdim ki, Əli müəllim bu apenetliyi eləsin bu məsələyə. Siz düşünürsünüzmü Avropa Birliyi Türkiyəni qəbul etməməkdən ötürü ona söz verdi, amma qeyri səmimi yanaşdı və Türkiyədən sui-istifadə elədi və Türkiyə hal-hazırda Avropa Birliyindən bir növ deyək artıq maraqlı deyil. Türkiyə cəmiyyətini də buna... Əgər mən desəm ki, Avropa Birliyinin öz maraqları yoxdur, Türkiyə ilə bağlı maraqları yoxdur, bu gülməli səslənir. Təbii ki, belə problem həmişə var. Türkiyə böyük bir dövlət. Onun ordusu, əgər NATO-nu götürəndə ikinci, ya üçüncü bir ordu. Onu biz bilirik. İqtisadiyyat inkişaf edir, düz daxırlaşları bir bazı problemlərə yanır. Amma ümumiyyətlə, Türkiyə böyük bir dövlətdir və öz regionda və demək olar ki, dünyada açar rolu oynayır. Bu, hamı görür. Türkiyənin birləşməsi, Avropa Birliyi ilə birləşməsi ona gətirə bilər ki, Avropa Birliyində çox deməli, problemlər yanar. Ticarət problemləri, o demokrasiya, bu elə belə, bu söhbətlər. Heç demokrasiya problemi yoxdur. Türkiyədə çoxlu reformlar olur, dəyişiklər olur. Amma problem ondadır ki, bu böyük yeri bir dövlətdir və onu qəbul edəndən sonra başqa müsəlman ölkələrdə deməli, elə bir növbəyə durulur. Ona görə avangard olur da, önə keçir. Belə olur da, yəni ki, o qədər
müsəlman ölkələr var ki, bunların nə Asiya, nə Avropa sayılır. Yəni ki, Qazaxıstandan başlanmış bu tərəfə, Özbəkistan, belə geriyədə, Azərbaycan bu cümlə. Uzağa gedməyə də Albaniya kimi müsəlman ölkəsi üzvüdür. Başqaları, Bosniya, Hersegovina. Biz görürük ki, bu problemdir. Avropa Birliyi üçün problemdir. Deməli, Türkiyə nə edərsə onda? Biz başa düşürük ki, Türkiyənin siyasi istiqamətləri dəyişilir. Bu, Rusiya ilə birləşmə onu göstərir ki, daha uyğun Türkiyə bu istiqamətdir. Türkiyə üçün? Türkiyə üçün. Bu, hələlik optimaldır, amma bu optimalın paralel olaraq Çinlə bağlı və Şərqlə bağlı olan proqramlar da işləmək. Ümumiyyətlə, bu xarici nazirindən əvvəl olan Əhməd Davutoğlu. Davutoğlu. Çox maraqlı bir Afrasiya birləşməninə danışırdı. O vaxtlar ki, hələm Rusiyanın heç bir dənə söhbəti çıxmadı. Və o deyirdi ki, orada yeni dünya İqtisadi və siyasi mərkəz yaradır. Bərabər hüquqlu üzvlərin birliyidir. Bəli, Türkiyə çox, yəni ki, biz baxanda ki, bütün bu yollar ki, ticarət yolu, kommunikasiya yolu harada keçir, biz görürük ki, istər-istəməz. Bütün ki, Azərbaycanla bağlı, orta Mərkəzi Aziya ilə bağlı projektlar, hamısı nə ilə bağlı? Hamısı Türkiyə ilə bağlı. Biz ona görə görürük ki, istər-istəməz. Türkiyə özü Avropa Birliyinə diktə eləyə bilər öz şərtlərini. Biraz biz Türkiyə mövzusuna daha çox yer ayırdıq. Yəni biz bayaqlarda biz nəyə mən üzücü? Ona görə ki, vaxtı ilə Türkiyənin səfiri, Azərbaycan olan səfiri, onun da adı mənim yadımda düşür, deyib ki, əgər Azərbaycan Afrasiya, Rusiyanın Afrasiya təşkilatının üzvü olsa, Türkiyənin tərəfindən heç bir etiraz olmur. Yəni ki, o qədər Türkiyə Azərbaycanla bağlıdır ki, bir gün Azərbaycan deyəndə Türkiyə nəzərdə tutmalı və əksinə. Mənə elə gəlir ki, sizin də açıqlamanızda, sizin də yanaşmanızda Avropa ilə bağlı, Qərb ilə bağlı müəyyən o tənqidi nöqtələr var. Amma bütün bu tənqidi nöqtələrə rəğmən siz yenə də Avropa Birliyinə qoşulmanın, Avropa Birliyinə İnteqrasiyanın daha doğrusu, yəni söhbət asosiyatik saziş. Ondan ikinci məhərində inteqrasiya gedəcək. Əbləsən məlifisi tam fərqli olaraq, ümumiyyətlə bunun gələcəkdə millətimiz üçün hansı həsadlar törədə biləcək, daha qlobal yanaşır. Mənim də gəlir ki, bugünə qədər, əgər gerçəkdən Avropa öz demokratiyasında Azərbaycana nəzərən, Türkiyə nəzərən, bu regiona nəzərən, daha səmimi olsaydı, mən elə bir söhbətə gərək qalmazdı. Çünki hər bir tezin bir antitezi də olur. Yəni, Avropanın, demokratik Avropanın antitezi antidemokratik İran ola bilər, ya antidemokratik Rusiya ola bilər. Yəni, millətimizin bununla bağlı heç bir səs-səsi düşüncəsi belə olmazdı. Çox təəssüflər olsun ki, illərdə Azərbaycan artıq 27 ildən, 28-ci ildəki müstəqilliyinə qovuşub. Hələ də biz torpaqlarımızın işğal olub, olunmuş torpaqlarımızın azad edilməsi ilə bağlı, ölkədəki insan haqları ilə bağlı, demokratiya ilə bağlı bir mənalı yanaşmanın şahidi olmadığımıza görə bu müzakirələr gəlib çatır. Amma biz verilişimizin sonuna gəlib çatdıq. Mənim çox istədiyim budur ki, yəni millətimiz üçün də bunu deməyə çalışdıq ki, və təbii ki, sonda sizin də sözünüzü işləyəcək, sizin yanaşmanızı bir daha işləyəcək ki, millətimiz üçün hansı daha çox önəmlidir? Avropa Birliyinə doğru inteqrasiya ya onun tam əksi olan Əbləsən müəllimin dediyi kimi Avrasiya inteqrasiya, onun da müəyyən detallarını dedi. Mən istəyərdim bir neçə dəqiqə ərzində fikirlərinizi tamamlayarsınız. Təbii ki, bu çox qlobal mövzudur. Bunu bir verilişə sığışdırmaq olmaz. Amma yəqin ki, gələn verilişlərimizə də buna toxunacaq. Amma bu iki verilişimizin sonucu olaraq mən istəyərdim ki, sonda öz argumentlərinizi deyəsiniz, bir neçə kəlmə ilə. Rüfət müəllim, bizim burada söhbət belə o mütləq mənada Avropa ilə əlaqələrin münasibətlərin kəsilməsindən getmir. Buna görə mən vurguladım ki, yəni ilk növbədə o ciddi yaranmış geosiyasi müstəvədə məsələlərə yanaşmaq, dövlətlərin mövcud olub, yaşaması və inkişafı nöqtəyi nəzərindən yanaşmaq lazım. Və
Burada məsələ təkcə qərbin səmliyində, geri səmliyində deyil. Yəni, onların həyat düsturu, bu günü və gələcəyi onlara öz maraqları baxımından onu diktə eləyir. Diktə eləyir, yəni o obyektivləşmiş əsas var. Yəni, bunlar belə bir mürəkkəb, sərt tarixi dönəmdə özlərini xilas eləmək istəyir. Onların qətiyyən o fikri yoxdur ki, məsəl üçün, özlərini xərcləsin. Niyə məhz Azərbaycanın qurbanı və Azərbaycan kimi ölkələri qurban versinlər, niyə? Təkcə Azərbaycan yox, o imkan olan, harada imkan var. Elə Avropanın mərkəzində Yugoslaviyanı özlərini qurban elədilər. Faktı ki, dünyanın gözünün qabağında böyük bir dövləti var. Yəni, onların kifayət qədər resurslara və s. maliyyə ehtiyacları var. İndi o hansı formada necə xilas olacaq, olmayacaq, indi onu zaman göstərər. Belə bir müddətdə, yəni mən dediyim ondan ibarətdir ki, Azərbaycan da bu belə məsələlərə olduqca ehtiyatlı yanaşmalıdır. Yəni düşünülmədən, o belə səhv adımlar ataraq hansısa belə üzərinə boyunduruq götürməməlidir. Yəni heç olmasa nəyəsə gedəndə səhərsi günü, qopartma, nədəsə əks tərəfdən, nəsə almaq da imkan olsun, yaxud da bir zərbət yaranırsa, itkisiz geri çıxmaq imkanı yaransın. Bax, burada xüsusən mən deyirəm, indi, bax, bu, haradasa bu Çinin o rəhbərliyinin elan elədiyi bu yeni İpək yolu proyektinin çox böyük əhəmiyyəti var. Azərbaycan orada o BRICS-də, yəni Azərbaycanın haradasa belə deyək, düşünülmüş formada müttəfiqlik, öz arxasında güclü resurs, təminat almaq məsələsi var. Bunu tək başına, bilirsiniz, tək başına belə bir mürəkkəb situasiyada çıxmaq çox çətindir. Hesablamaq lazımdır ki, artıq bilirsiniz, sağla, solla, hər tərəfindən mümkün olmur. Yəni, sənin arxanda güc durmalıdır, müttəfiqlik olmalıdır. Yəni, sənə həm hər cəhətdən real resurs verən, o cümlədən maddi, iqtisadi, hərbi güc verən resurs lazımdır. Onu da mən, məhz həmən o dediyim müstəvidə, biz Avropa, Avrasiya məkanı bizim vətəndir. Biz ora üz çevirməklə, göz yummaqla, kimdənsə küsməklə, haradasa başqa məkanda, özü də belə bir şəraitdə, müttəfiqliyi axtarmağımız vaxt itkisidir və dövlətdə, millətdə ziyandan başqa heç nə gətirməyəcək. Burada bir apanetlik eləmək istəyirəm. Avrasiya məkanında əgər Rusiya varsa və Azərbaycanın son 100 ildə Rusiya tərəfindən aqressiyaların şahidi olursa, Rusiyanın gələcək daha qlobal miqyasda əməkdaşlığı siz nə dərəcədə real saya bilərsiniz? Mən bunu demək istəyirəm. Yəni, söhbət Rusiyadan gedir, başqa ölkələrdən gedir. Çünki Rusiya konkret olaraq Azərbaycanın sərhədində dayanır. Bu, Azərbaycan üçün daha təhlükə siqnalı deyilmi? Birisi, o hər bir davranışın öz təhlükəsi var. Yəni, qərbin təhlükəsi heç Rusiyadan az deyil. Elə məsələ ondan ibarətdir ki, dövlət olaraq, ölkə olaraq biz elə davranmalıyıq. O təhlükələrdən yaranmaq əksinə biz faydalana bilərik. Məsəl üçün, tərəflərin resurslarından bəhrələnə bilərik. Bu ağıllı, belə deyək, çevik, iradəli siyasət qura bilərik. Çox təşəkkür edirəm, Əlməsəl müəllim. Əlməlim, sonda sizə eşitmək istəyirik. Problem. İstər istəməz, bu mayacanda olmasa, Azərbaycan asosiya üzvü olacaq. Bunu biz iki tərəfdən görürük. Və orada olaraq konkret dün Əbüləsən mənim deyən şeyləri, mən deyən şeyləri onu yoxlamaq olur. Amma mənəl olsaydı, siz bilirsiniz ki, mayda deməli Avropa Birliyi'də, Avropa Parlamentində seçkilər olur. Ondan sonra yeni tərkiblər, yeni rəhbərdir, yeni komissiyanın üzvləri seçiləcək. Ola bilsin ki, Azərbaycan bu 15-20 günü gözləyib, ondan sonra deməli davam eləsin. Əgər deməli doğrudandırsa, Əbüləsən müəllimdən başqa insanlar da belə fikirləşirlər, dövlət məmurlar ki, hansılar ki, bununla məşğul olurlar, qoy bir balaca gözləsinlər, Avropa Parlamenti seçkilər olsun, burada seçilən yeni tərkiblər, insanlar, çox güman ki, artıq deməli konservativ xalq partiyası gəlməlidir.
hər halda yəni proqnozlarımı göstərir. Əgər belə olsa, onda gözləyə görür. Bəlkə ondan sonra yeni tərkib ümumiyyətlə deyəcək ki, əsas yəni, proqramı dəyişmə ehtimalı var mı? Tutaq ki, Azərbaycanla bağlı yəni belə baxanda real deyil. Amma kim bilir, hər şey ola bilər. Amma Azərbaycan yəni ki, yeni tərkiblə yeni söhbətlərini aça bilər. Özü də baxın, nə qədər bir ay qalır, nə bir aydan sonra qayıtmaq olur. Amma mən yenə də öz mövqeyimi qaldırıram. 3 dənə pislik dünyada var, Azərbaycanın, Rusiya, ABŞ, Avropa Birliği. Bu 3 pislikdən ən yaxşısı Avropa Birliği. Yenə bu, çox təşəkkür edirəm. Yəni, verilişimizi təbii ki, bu noktalar üzərində qurtardı ki, bizim üçün əsas milli və dövlət maraqlarımızdır və soydaş proqramı olaraq da bugün çox dəyərli bilim adamlarını burada dəvət etməkdə məqsədimiz millətimizin gələcəyi üçün Avropa Birliyi mi, yoxsa başqa alternativlər varsa bunu müəyyən eləməkdir. Çalışdıq ki, bu təxminən 45 dəqiqəlik müddətdə, bəlkə də artıq oldu. Bunları sizə çatdırar əziz izləyicilərimiz. Təbii ki, bir verilişə sıra mövzu deyil, amma biz tezis olaraq bugünkü verilişimizə çatdırdıq. Növbəti verilişlərimizdə yenə də bu mövzuyə qayıdacağıq və millətimizin gələcəyi hansı istiqamətə inteqrasiyada daha çox bizim üçün önəmlidir. Yəni, Azərbaycanın gələcəyi təkcə 10 milyon Quzey Azərbaycanda yaşayanların da deyil, 50 milyonun Azərbaycan türklərinin gələcəyi Avropa inteqrasiyada mı daha parlaq ola bilər, yoxsa başqa deməli, səmtə inteqrasiyada. Bu iki verilişimizi burada sona çatdırırıq. Alimlərimizə təşəkkür edirik. Sağ olun, gələn görüşümüzə dək.